Rusiya ilə Ukrayna arasında geniş miqyaslı müharibənin başlayacağını istinad etmirəm. Bunu Rusiyalı hərbi ekspert Igor Karatchenko deyib. Onun sözlərinə görə bu, Ukrayna tərəfinin radikal fəaliyyətləri halında mümkündür. O, Kiyevin Rusiya ilə sərhədə yaxınlaşacağı halda Moskvanın Donbasa hərbi yardım göstərməkdən başqa çıxış yolunun qalmayacağını bildirib. Stat. Bu halda Rusiyanın fəaliyyətləri Ukraynanı sülhə məcbur etmək əməliyyatlarından ibarət olacaq. Ukrayna silahlı qüvvələri Rusiya ordusuna müqavimət göstərə bilməyəcək və bir müddət sonra Ukraynanın yeni sərhədi Dnestrdan keçəcək. Statın sonu. Karatchenko Ukraynaya qarşı Rusiyanın əməliyyatlarının onun qərb ilə münasibətlərini kəskinləşdirəcəyini deyib. Buna SWIFT sisteminin söndürülməsi, Rusiyanın qərbdəki aktivlərinin bloklanması, geniş miqyaslı soyuq müharibə, Karib böhranı 2 kimi variantları nəzərə alaraq hazır olmaq lazımdır. Rusiya elitası buna hazırlaşmalıdır. Bu cür dönüşlərə Rusiya iqtisadiyyatı da hazırlaşmalıdır. Rusiya yeni hərbi siyasi ittifaqları nəzərdən keçirməli olacaq deyə Karatchenko qeyd edib.